Tarix nəsillər üçün ibrət dərsidir. Bu dərsi mənimsəyənlər təkrar səhvlərdən qorunur, laqeyd yanaşanlarsa daha böyük bəlalara məruz qalırlar. Azərbaycan tarixinin ən çətin, ən mürəkkəb, ən ziddiyyətli, eləcə də ən şərəfli səhifələrindən biri 1918-20-ci illərdə Şərqdə, təkcə Şərqdə yox, bütün Türk müsəlman dünyasında ilk demokratik dövlət olan Azərbaycan Xalq Cümhuriyyətinin qurulması və fəaliyyəti ilə bağlıdır. Olub keçənlərə qısa nəzər salmaqla biz həm tarixin yaddaşını vərəqləyəcək, həm də kimin kim olduğunu, ata-babalardan bizə nə miras qaldığını anlamağa çalışacağıq. Müstəqil yaşamaq, öz taleyinin və sərvətinin sahibi olmaq tarixən hər bir millətin müqəddəs arzusu olub. Müstəqilliyə hərə bir cür yetişib, amma heç bir millət bu yolda maniyəsiz, itkisiz ötüşməyib. Bugün dünyada müstəqilliyin bəhrəsini dadan millətlər kifayət qədər olsa da, 20-ci əsrin əvvəllərində, Şərqdə, bütün Türk müsəlman dünyasında Demokratik Respublika yaratmaq səadətini ilk dəfə Azərbaycanlılar yaşadılar. Bugün fikirləşəndə ki, o çətinliklərə baxmayaraq Azərbaycan Xalq Cümhuriyyəti özdə özgə torpaqda, Tiflisdə özünü müstəqil bir dövlət kimi elan edib, istər-istəməz bu tarix və bu tarixin özünün ayrı-ayrı məqamları bizim hər birimiz tərəfində diqqətlə öyrənilməli və nəticə çıxarılmalıdır. Tarixin görünən üzü, bir də görünməyən üzü var. Amma bütün deməli, arxiv materialları, təbii ki, bunların hamısı bizim əlimizə çıxmayıb. Hətta onların adi məktubları da, məktublarından, istər Xasbər Mədov qardaşların, istər İzadxanovların, onların düşüncələri, həyata baxışları və millət yolunda əsl mənada fədakarlıqları gələcək nəsil üçün bütün zamanlarda nümunədir, örnəkdir. Heç nə heçdən yaranmır. Mirzə Fətəli Axundov, Həsən bəy Zərdabi, İsmail bəy Qasparalı, Əlmərdan bəy Topçubaşov, Nəsib bəy Yusif bəyli, İsmail xan Ziyadxanov, Fətəli xan Xoyski, Xəlil bəy Xasməmmədov və digər vətən oğulları istər qələm, istərsə də əməllə milli mücadilənin öncülləri kimi öhdələrinə düşən vəzifələri şərəflə yerinə yetirmişdilər. Vasitələr müxtəlif olsa da məqsəd bir idi. Hacı Zeynalabdin Tağıyev kimi milyonçular xeyriyyəçiliyi ilə Məmməd Əmin Rəsulzadə, Əhməd bəy Ağayev, Həsən bəy Ağayev, Məmməd Yusif Cəfərov, Şeyx Zamanlılar, Difai Partiyasının liderləri olmuş Rəfi bəylilər, Kərim bəy Mehmandarov siyasi fəaliyyəti ilə, Mirzə Cəlil və Molla Nəsrəddinçilər, Hacı Bəyev qardaşları, Sabir, Hüseyin Cavid, Əhməd Cavad və neçə-neçə başqaları kəskin qələmləri ilə milləti oyatmağa çalışmış, istiqlala addım-addım yaxınlaşmışdılar. Xəyalları gerçəkləşdirməyin zamanı yetişmişdi. Həm Rusiya imperiyasının dayaqları zəifləmişdi, həm də zülm ərşə dayanmışdı. Ziyadxanovun birinci çox az ömür sürdü Dövlət Dumasında. Çıxışı var. Deməli, bu çıxış bugün üçün də aktualdır və mən elə bilirəm, bütövlükdə Rus imperiyasına qarşı bir ittihamnamə idi. Və orada bütün Azərbaycanın mənzərəsi güzgü kimi əks olunur. Bunların ruhunda millət var idi. Bunların ruhunda dövlət var idi. Bunlar tam təmin olunmuş insanlar idi. Kifayət qədər maddi durumları yaxşı idi. Fikir verin, Fətəli Xan Xoyski, Əlmərdan bəy Topçubaşov. Bunlara nə lazım idi? Bunlara millətin taleyinə şərik olmaq, millətin bir ağır günündə ayağa durub, millətin taleyini öz çiyinlərində daşımaq və bunlar heç nədən qorxmadan, çəkinmədən bunlar həyatını, necə deyərlər, xalqın, millətin yolunda qurban verməyə hazır idi. Thank you.
Gəncədə şəhər məscidində məktəb fəaliyyət göstərirdi, mədrəsə və orada xeyriyyəçilər tapılır ki, uşaqlar döşəmədə oturmasınlar, skamyada otursunlar. Skamyada otursunlar, bir də yazı taxtası alıb vermək istəyirlər. Həmin xeyriyyəçilər həbs olunur. Həbs edirlər, 2 il həbsdə saxlayırlar. 2 il həbsdə saxlayandan sonra dövlətə silahlı müqamətdə ittiham eləmək üçün material tapırlar. Sonra bunları dırnaq arasında şübhəsiz üz istəyib buraxırlar və yerdə qalan xeyriyyəçilərin də gözlərini qorxuzurdular. 1917-ci il fevralın 27-sində Rusiyada fevral burjua demokratik inqilabının qalib gəlməsi, çar üsul idarəsinə son qoyulması tarixdə böyük dönüşün başlanğıcı oldu. Və bu, imperiyanın müstəmləkəsi olan ucqarlarda, o cümlədən Azərbaycanda da geniş əks-səda doğurdu. Nəsib bəy Yusifbəylinin öz nişanlısına hələ tələbə ikən yazdığı məktub var Şəfiqə xanım Qasbaliyə. Məktubunda göstərir ki, mən bir üç okul yoldaşı ilə, məktəb yoldaşı ilə Alman ailəsinə qonaq gedibdi və göstərir ki, burada oxuyub yazmağı bilməyən adam yoxdur. Kasıb da oxuyub yaza bilir, devlətdə də oxuyub yaza bilir. Heç yırtıq paltarı da yoxdur, təmiz və səliqəlidirlər. Həmçinin qızlar da təhsil alır burada, qızlar da oxuyur. Deyir, gecə orkestr çalır və gecə saat 12-yə birə qədər bunlar əylənirlər, amma deyir, səhər 4-də hamısı iş başındaydı. Və deyir, Avropanın kötü işlərini biz götürməyək, amma yaxşı işlərini mütləq təbliğ eləməliyik. Məhz Azərbaycanda milli azadlıq mübarizəsi, yaxud da ki, Azərbaycanın o dövrdə irəlidə gedən insanların fəal hərəkətinin, siyasi hərəkətinin qanına uyğun nəticəsi. İkincisi isə ictimai-siyasi mühitdən yararlanma cəhdi. Məhz ikinciyə biz üstünlük versək, daha obyektiv bir mövqe tutarıq. Çünki 20-ci əsrin əvvəllərindən, 19-cu əsrin sonu, 20-ci əsrin əvvəllərindən başlayaraq milli azadlıq hərəkatı təbii ki, özünün yetkin ifadəsinə imperiyaların dağılmasından sonra gəlib çıxdı. Tərcüman qəzetində yaranan son dərəcə ehtiyatlı, sağlam, deməli, türklərin bir millət kimi öz müstəqilliyini əldə etmələri, özlərini, deməli, millət kimi tanımaları üçün böyük əhəmiyyəti var idi. Tək Nəsib bəy, Yusif bəyli yox, Ziyadxanovlar üçün də ora, Xas Məhmədov qardaşlar üçün də ora bir ziyarətgah idi. Görün, Azərbaycan Cümhuriyyətinin yaradılması prosesində hansı ziyalılar iştirak edirdi? Ceyhun Hacıbəyli, Üzeyr Hacıbəyov, Əbdürrəhim bəy Haqverdiyev, Mirza Bala Məmməzsadə, Cəfər Cabbarlı, Əl Abbas Müznib, yəni bu insan, aktyorlardan Abbas Mirza Şərifzadə və digərləri bu dövlətin qurulmasında yəni hər kəs öz sahəsində fəaliyyət göstərirdi. Məsələn, həmin vaxt Abbas Mirza Şərifzadə o dövrdə Mirza Bala Məmməzsadənin yazdığı Bakı uğrunda mübarizə pyesini tamaşaya qoyurdu. Müvəqqəti hökumətin qərarı ilə dini və milli ayrı seçkiliyi qismən aradan qaldıran bir sıra islahatlar aparılsa da, bu gözlənilən nəticəni vermədi. Siyasi qarşıdurma daha da kəskinləşdi. İqtisadiyyatı inkişaf edib milləti cəhalət içərisində boğulan Azərbaycanın taleyi təhlükə qarşısında idi. Vətənin say seçmə oğulları bu təhlükəni aradan qaldırmaq üçün əl-ələ, çiyin-çiyinə verdilər. Onların hamısında, istər gənclərdə, istər yaşlı nəsildə, təvazökarlıq o qədər güclü idi. Orada ya sədrin, komitənin sədrinin kim olmağından asılı olmayaraq hərə öz üzərinə düşən vəzifəni yerinə yetirirdi. Bunların, elə bilirəm, hər biri bir dövlət idarə etmək qüdrətinə malik idi. Və bunların özü də biri heç vaxt digərinə qarşı tutaq vəzif iddiası dirəli sürmürdü. Azərbaycanın geosiyasi mövqeyi, dünya dövlətlərinin Azərbaycan marağı, bu maraqlar altındakı məkirli niyyət. Bu gün də var, müstəqillik ərəfəsində də bu var idi. Məsələn, Çar Rusiyasının neft ehtiyatlarının 83%-ni Abşeron verirdi. Dünya müharibəsi getdiyi bir ərəfədə neftə böyük ehtiyac olduğu bir məqamda necə buraxmaq olardı Bakını? Neft sənayesinin yüksək dərəcədə inkişaf etdiyi, sinfi ziddiyyətlərin daha çox kəskinləşdiyi Bakıda bolşeviklər, eserlər və menşeviklər xüsusilə fəallaşmışdı. Təsadüfi deyildi ki, Bakıda Fəhlə Deputatları Sovetinin 52 deputatından 9-u bolşevik, qalanı isə eser və menşevik idi. Bakı Sovetinə qiyabi olaraq Şaumyan sədrliyə edirdi. Azərbaycan ziddiyyətlər içində çırpınırdı.
artıq bolşeviklər hakimiyyətə gəlib, Lenin sülh və torpaq haqqında dekretlə çıxış edərək beynəlxalq münasibətlər sistemində bir prinsip irəli sürülür, sülh prinsipi. Əslində isə Şamiyana gizli və açıq formada göstərişlər verilir, necə olursa olsun Bakıda hakimiyyəti saxlamaq, çünki burada neft amili var. Azərbaycanın milli demokratik ziyalıları dərk edirlər ki, nə Rusiya dövləti, hətta demokratik Rusiya cəmiyyəti qurulsa belə, Azərbaycan xalqı üçün, Azərbaycan cəmiyyəti üçün heç bir işıqlı yol yoxdur. Ona görə də hələ Birinci Dünya Müharibəsi illərində öz ümidini Osmanlı dövlətinə çevirən Azərbaycan demokratik ziyalıları yenidən hərəkətə gəldilər. Nəsib bəy Yusif Bəylinin başçılıq etdiyi Türk Ədəmi Mərkəziyyət Partiyası ilə Məmməd Əmin Rəsulzadənin sədri olduğu Müsavat Partiyası Qafqaz müsəlmanlarının 1917-ci ilin aprelində Bakıda keçirilən qurultayında Rusiyanın Demokratik Federativ Respublikaya çevrilməsi və Azərbaycana geniş ərazi milli muxtariyyətinin verilməsi layihəsini irəli sürdü. İstiqlal hərəkatının bolşevizmdən bir böyük fərqi də vardı. Əgər bolşevizm ailələrə nifaq salıb atanı oğula, oğul atıya və yaxud qardaşı qardaşa qarşı qoyurdusa, İstiqlal hərəkatında bütün ailə üzvləri əsl həmrəylik nümayiş etdirirdilər. Kim nə ilə bacarırdısa, Azərbaycanın müstəqilliyinə xidmət edirdi. Sübbəlilərin evi siyasi bir ocaq idi. Əlmərdən bəy Topçubaşov da, Məmməd Əmin Rəsulzadə və Əhməd bəy Ağaoğlu bütün siyasi xadimlər burada toplaşırdı. Hətta ilə ağır vəziyyət yaranır ki, Şəfiqə xanımdan artıq Şəfiqə Sultan xanımdan evlənmişdi və Şəfiqə Sultan xanım Nəsib bəy Yusif bəylinin həyat yoldaşı Rusiyada Türk Qadın Hərəkatının öncülü kimi tanınırdı. Kırımda o iki dəfə deputat seçilmişdi. Eyni zamanda Aləm Nisvan Qadınlar Dünyası, Qadınlar Aləmi jurnalının redaktoru idi. Bir də ki, İsmail bəy kimi bir millət atasının qızı idi. O mühitdə yetişmişdi. Və elə olurdu ki, o yığıncaqları Şəfiqə xanım aparırdı. 1917-ci ilin iyununda bu partiyaların birləşməsi demokratik ruhlu insanların fəaliyyətini bir məcraya yönəltdi. Siyasi qüvvələrin mübarizəsində çalxalanan Azərbaycanın müstəmləkə buxovlarından qurtuluşuna yol açdı. Türk Ədəmi Mərkəziyyət Partiyası məhcidin həyətində, deməli, bayram ərəfəsində Nəsib bəy Yusif bəyli proqramı, o partiyanın proqramını oxudu. Dünyanın ən demokratik respublikasının deməli proqramı idi. Çünki Müsavat Partiyasında bir qədər İslamın mühafizəkar təbiidir ki, bu o dövrdə daha mövcud idi. Amma bu bütövlükdə bəşəri, dünyəvi deməli qanunlara əsaslanan bir proqram idi və burada yaşayan bütün etnik qruplara qrupların təminatı, azadlığı, yaşamağı üçün bütün bəndlər var idi. Bütün bunlara baxmayaraq, müstəqilliyə aparan yol çox çətin, məşəqqətli bir yol idi. Çünki bu müstəqilliyi heç bir dövlət istəmirdi. Rusiyada baş verən hadisələr Cənubi Qafqazda vəziyyəti tamamilə dəyişdi. Demək, Çar Rusiyası devrilir müharibənin gedişində və nəticədə Burjaziya hakimiyyətə gəlir Rusiyada, ancaq Burjaziyanın hakimiyyətə gəlməsi ilə bağlı ölkənin demək ucqarlarında, ümumiyyətlə müstəmləkə ucqarlarında olan dövlətlərə münasibət dəyişmir. O dövrün xaricdə təhsil alıb gələn Azərbaycan ziyalıları ölüm-dirim savaşına girdiklərini yaxşı dərk edirdilər. Tarix onlara böyük bir fürsət vermişdi. Bu fürsətdən yararlanmaq ağlasılmaz dərəcədə çətin idi. Yararlanmamaq isə Azərbaycanın məhvinə fərman verməyə bərabər idi. Vətən qeyrəti çəkənlər birinci yolu seçdilər və göz görəsi özlərini oda atdılar. Erməni-Rus birləşməsi onları qorxuda bilmədi. Bəlkə də elə ilk təhlükəsizliyin qeyri-rəsmi şəkildə və o rejimin ağır vaxtlarında bunlar özlərinin o azadlıq mübarizələrini aparırdılar. Azərbaycana qarşı münasibətdə bu millətin, xalqın, müstəqilliyin haqqında heç bir düşüncə mövcud deyildi. Sadəcə olaraq Azərbaycan neftini əldə etmək. Bax, bütün bu amillər Azərbaycanın beynəlxalq vəziyyətini ağırlaşdıran, müstəqilliyə doğru gedən yolda mane olan ciddi amilləri idi. Ancaq
qeyd edim ki, bu amillərin hər biri müəyyən bir tarixi məqamda, necə deyərlər, bir tanrının bu xalqa olan münasibətindən aradan götürülür və Azərbaycanın haqqa doğru getdiyi yol işıqlandırılır. Azərbaycanın digər bölgələrindən fərqli olaraq, Bakıdan sonra ölkənin ikinci beyin və mübarizə mərkəzi Gəncə idi. Bu da təsadüfi deyildi. Gəncə Azərbaycanın ən qədim və mühtəşəm şəhərlərindən biri idi. Hələ orta əsrlərdə Gəncə böyük sənətkarlıq, ticarət və mədəniyyət mərkəzi kimi tanınırdı. Gəncədə dünyada böyük dahi şair kimi tanınan Nizami Gəncəvi anadan olmuş, ölməz əsərlərini bu şəhərdə yaratmış və bu şəhərdə vəfat etmişdi. Gəncə eyni adlı xanlığın, Gəncə xanlığının paytaxtı kimi 16-cı əsrdən 19-cu əsrə qədər müəyyən fasilələrlə bu xanlıq fəaliyyət göstərmişdi və həmin xanlığa da məşhur Qacarlar sülaləsinin bir qolu olan Ziyadoğullar başçılıq etmişdi və elə Ziyadoğulların həmçinin Gəncənin sonuncu xanı Cavad xan da Rus imperiyasına qarşı güclü müqamət göstərmiş və düşmənin belə qeyd etdiyi qəhrəmanlıqla milli azadlıq uğrunda şəhid olmuşdu. İstibdada etiraz dalğası mədəniyyətin daha çox inkişaf etdiyi Gəncədən başlanırdı. Adı da, əhalisi də dəfələrlə repressiyaya uğramış, amma heç vaxt dəyanətini itirməmiş Gəncədən. Gəncə bir şəhər kimi istər rəsm olsun, xanlıq dövründə olsun, yaxud xanlıqdan sonraki vaxtlarda olsun, bütün vaxtlarda bəzən Gəncə basar işlədilir. O, vilayət mərkəzi həmişə funksiyasını yerinə yetirifdi. Və Gəncə çox işğallara məruz qalıb bir şəhər kimi, amma çox çətinliklə Gəncə və əhalisi, deməli, özünü doğrulub ümumi həyatın axarına qoşula bilmişdi. Gəncədə maarifçilik hərəkatı get-gedə daha çox güclənirdi. Milli oyanışın öndə gedənləri yaxşı bilirdilər ki, elm-bilik olmayan yerdə müstəqil yaşamaq mümkün deyil. Alim ülamalar sayına görə fərqlənirdi Gəncə. Və 19-cu əsrin sonunda, 20-ci əsrin əvvəllərində burada bir xeyriyyəçilik fəaliyyəti başladı, bir də maarifçilik hərəkatı. 1917-ci ilin oktyabr çevrilişi müstəqillik olan inamı daha da artırdı. Həmin il oktyabrın 22-sində Bakı Sovetinə keçirilən seçkilərdə Müsavat Partiyası böyük üstünlüklə qələbə çaldı. 1917-ci ilin noyabrında Tiflisdə Müsavat, Daşnak Sütun Partiyaları, Sağ Eserlər və Gürcü Menşeviklər Rusiyadakı Bolşevik hökumətini tanımadıqlarını bəyan etdilər və Zaqafqaziya Komissarlığını yaratdılar. 1917-ci ilin oktyabrında Bolşeviklərin zorakı yolla hakimiyyəti devirməsindən sonra Cənubi Qafqaz xalları tərk etdilər ki, onlar Rusiyanın tərkibində yox, Rusiyadan kənarda nəsə edə bilərlər və ona görə də 1917-ci ilin noyabrında Zaqafqaziya Komissarlığı yaradıldı. Zaqafqaziya Komissarlığı milli qoşun yaratmaq barədə qərar vermişdi. Gürcülərə və ermənilərə bu qərarı yerinə yetirmək o qədər də çətin olmadı. Amma azərbaycanlılar Rusiyada hərbi xidmət keçmədikləri üçün milli qoşun yaratmaq, silah-sursat tapmaq çox çətin idi. Tarixi fürsətdən istifadə edən ermənilərin azğınlığı, qəddarlığı isə dözülməz həddə çatmışdı. Əli silah tutan qoşulmuşdu özünü müdafiə. Bu bir təbii bir proses idi. Qoşulmuşdu və nəticəsi də oldu. 1917-ci ilin noyabrında Bakı Sovet İcraiyyə Komitəsi Bolşeviklərin əlinə keçdi. 1917-ci ilin dekabrında Lenin Şaumyanı Qafqazın fövqəladə komissarı təyin etdi. Azərbaycanın siyasi talihini bu dövrdə özü deyil, qeyri-millətlərdən olan insanlar müəyyən edir. Bunların içərisində isə ermənilər siyasi hakimiyyətdə kifayət qədər təmsil olunan və Qafqazın hakimi elan olunan Şaumyanın timsalında və Azərbaycan bunun qarşısında çox böyük fəlakətlərlə üz-üzə gəlir.
Qarşıdan azərbaycanlıların bəlkə də ən çox sınağa çəkildiyi, hər cür fitnə fəsadlara, günahsız qurbanlara, soyqırımlarına məruz qaldığı, eyni zamanda müstəqillik qələbəsinin şirinliyini dadtığı 1918-ci il gəlirdi. Bu ilin ilk ayları olduqca mürəkkəb dövr kimi yadda qaldı. Cənubi Qafqazda ən əvvəl mübahisəli məsələ ərazi məsələsidir. Ermənilərin azərbaycanlara, ermənilərin gürcülərə, gürcülərin azərbaycanlara, yəni üç nümayəndə heyətinin bir-birinə olan ərazi iddiaları əslində Zaqafqaziya Komissarlığı və ya Cənubi Qafqaz Komissarlığının müstəqil bir dövlət kimi fəaliyyət göstərməsinə imkan vermədi. Prosesin gedişində Zaqafqaziya Seymi bir parlamentli respublika formasında fəaliyyət göstərən və ölkənin güya taleyini həll edən bir forma yaradılır ki, Zaqafqaziya əldən, Cənubi Qafqaz əldən çıxmasın. 1918-ci ilin əvvəllərində Zaqafqaziya Komissarlığı ləğv edildi. 1918-ci il fevralın 23-dən Zaqafqaziya Seymi fəaliyyətə başladı. Amma bu da qırğınların, deportasiyaların, represiyaların qarşısını ala bilmədi. Bütün mənbələrdə göstərildiyi kimi hər hansı məmur bir vəzifəsini yüksəltmək üçün, yaxud da ki, bir çin almaq üçün, rütbə almaq üçün hökmən kimisə sürgünə göndərməli idi müsəlmanlardan, kimisə həbs etdirməli idi. Amma bu sürgünlər də, həbslər də maarifçilik hərəkatının qarşısını ala bilmədi. Erməni hərbi birləşmələri qarışıqlıqdan istifadə edərək 1918-ci ilin martına qədər İrəvan quberniyasında 199 Azərbaycan kəndini viran qoydular. Ata-baba yurdundan didərgin düşən 135 min əhalinin əksəriyyəti öldürüldü. Bir qismi Osmanlı ordusunun nəzarət etdiyi ərazilərə pənah vardı. 1918-ci ilin martında Almanya və onun müttəfiqləri ilə Rusiya arasında Brest-Litov sülh müqaviləsi imzalandı. Brest sülh müqaviləsi Rusiya nə verdi? Birinci dünya müharibəsini davam etdirə bilməyən, eyni zamanda birazdan Rusiyada vətəndaş müharibəsi ilə qarşılaşa biləcək Sovet Rusiyası nəyin bahasında olursa olsun müharibədən çıxmaq istəyirdi. Almanya müharibə aparan Rusiyanı müharibədən çıxardırdı və eyni zamanda onun ərazisinin böyük bir hissəsini işğal edirdi. 1918-ci il martın 3-də Rusiya ilə Almanya arasında bağlanan Brest-Litovsk müqaviləsinə görə Qərbi Ukrayna və Qərbi Belarusiya Almaniyaya, Rusların işğal etdiyi Qars, Ərdahan, Batum isə Osmanlı dövlətinə verildi. Osmanlı dövləti bir müttəfiq kimi nə qazanırdı? 1877-78-ci illər Rus-Türk müharibəsində itirmiş olduğu Qars, Ərdahan, Batum torpaqlarını neçə ildən sonra geri qaytarırdı. Və buna görə də bu müqavilə və müqavilədən doğan şərtlər təbii ki, Osmanlı dövlətini ruhlandırdı ki, Birinci Dünya müharibəsini əvvəllərində öz qarşıda qoyduğu planı reallaşdırsın. Və bu planın reallaşmasına mane olan qüvvələr isə erməni və gürcü nümayəndəyətidir. Gürcü və erməni nümayəndələri Osmanlı dövlətinə müharibə elan etdilər. İngilislər İranda ənzəridə oturub haçan bura gəlməyə gözləyir. Almaniya Rusiya ilə danışıqlar aparır ki, türk qoşunlarını Bakıya buraxmasın, özü girmək istəyir. Rusiya imperiya ambisiyasından əl çəkməyib və ən maraqlı cəhət ondan ibarətdir ki, beynəlxalq aləmdə yenə də bugün ifadə işlədilən ikili standart hələ o dövrdə mövcud idi. Vahid və bölünməz Rusiya adı altında dünya dövlətləri, Antanta dövlətləri, demək ki, Kolçaka, Denikinə, Yudenicə kömək edirlər. Rusiyada hakimiyyəti dəyişdirirlər və bunların hakimiyyətə gəlməsi, yenə də Rusiyanın bölünməz formasında yaşamasını təmin edir. Ona görə də məhz Rusiyanın da Azərbaycana təzyiqi güclənir. 18-ci ilin martında danışıqlar başladı və danışıqlarda Osmanlı dövləti, yəni Azərbaycan, erməni və gürcün nümayəndəyətini, yəni Zaqafqaziya Seymindəki olan nümayəndəyətini tələb etdi ki, ilk əvvəl onlar Brest-Litovsk sülh müqaviləsinin şərtlərini qəbul etsin. Azərbaycan nümayəndəyəti təbii ki, bunu qəbul etdi. Zaqafqaziya Seyminin Azərbaycan nümayəndələri qurtuluş yolunu Türkiyənin köməyində görürdü. 1918-ci ilin aprel ayında Ənvər Paşa Zaqafqaziyada federativ və ya konfederativ dövlət təşkil edilməsini
Türkiyə üçün arzu olunan hal kimi dəyərləndirmişdi. Azərbaycanda gedən ictimai siyasi proseslərdə erməni millətindən olan daşnaqların, sonra isə daşnaq libasını dəyişib bolşevik libası geyinmiş insanların Azərbaycandakı siyasi proseslərə güclü təsiri Azərbaycanın müstəqilliyinə gedən yolda ciddi bir maneələr yaratmışdı. Türklərin regiondakı hakim mövqeyi Böyük Ermənistan xuliyasını həmişə gündəmdə saxlayan qanıçan erməniləri daha da azğınlaşdırdı. 1918-ci il martın 29-undan aprelin 2-sinə dək erməni quldurları Bakıda 12 mindən çox dinc əhaliyə divan tutdular. Bakı cəmaatını qarət edib 400 milyon rubulluq var dövlətə yiyələndilər. Hamazaspın quldur dəstələri Şamaxıda 53 kəndi dağıtdı, 8 mindən çox Azərbaycanlını qətlə yetirdi. Qubada 162 kənd viran edilib talandı, 32 kənd yox edildi. 16 mindən artıq əhalinin həyatına son qoyuldu. Təkcə Qubada Hamazaspın dəstəsi 4 milyon qızıl rubl nəqd pulu, 4 milyon yarım rubllük ziynət əşyasını, 25 milyon qızıl pul dəyərində qiymətli malı qarət etmişdi. Şamiyan həbs edilərkən üzərində tutulan 80 milyon rubl nəqd pulun mənbəyi də heç şübhəsiz Hamazaspın bu qarətləri ilə bağlı idi. Bu soyqırma bayaq qeyd ki, məruz qalan ərazilər təbii ki, Şamaxı idi, Quba idi, Lənkəran idi, Salyan idi, Axsu idi. Yəni, Azərbaycanın o bölgələri soyqırma məruz qalmışdı ki, ilk əvvəl hamıya bilə gəlirdi, Bakıdan sonra təbii ki, bütün Azərbaycan ərazisi Şamiyan tərəfindən işğal olunur. Bakı Sovetinə rəhbərlik edən Şamiyanın məkirli siyasətinə uyğun olaraq, o dövrdə Lənkəranda, Şamaxıda, Hacı Qabulda, Qarabağda əsir qırğınlar törədilir, müsəlmanlara divan tutulurdu. Şamiyan utanmadan deyirdi, bizim siyasətimiz vətəndaş müharibəsidir. Kim bu siyasətin əleyhinədirsə, deməli, düşmənlərə qulluq edir. Amma bu siyasət deyildi, əsil cinayət idi. Azərbaycanlıların soyqırımına, Azərbaycan torpaqlarının zəbt olunmasına hesablanmış cinayət. Azərbaycanın həm şərqində, həm qərbində ermənilərin ruslarla bir yerdə türklərə qarşı bir etnik müharibəsi gedirdi. Və məngənə arasında qalmış Azərbaycan hökuməti xarici köməyə, Osmanlının köməyinə möhtac idi və nə yaxşı ki, o kömək vaxtında yetişdi və Azərbaycan türkünün fiziki varlığı qorundu. 1918-ci il aprelin 22-sində Zaqafqaziya Federativ Respublikası yaradıldı. Cənubi Qafqazın müstəqilliyinin elan edilməsi də Azərbaycanda köklü dəyişikliklərlə nəticələnmədi. Çünki yollar ayrılmalı idi. Türkiyə qoşunlarının şərqə doğru irəliləyəcəyini, Zaqafqaziya Federasiyasının dağılacağını əvvəlcədən duyan ermənilər belə bir təklif irəli sürdülər ki, Bakıda gələcək hökumət təkcə müsəlmanlardan deyil, qeyri-millətlərdən də təşkil olunarsa, onlar ermənilərin əlində olan Bakı Sovetini buraxmağı öz öhdələrinə götürürlər. Zaqafqaziya Federasiyasının müsəlman fraksiyası bu təklifə qətiyyətlə belə cavab verdi. Bakıda hakimiyyət bölünməyəcək. Tarixi məqam var idi. Ya ayağa qalxıb özünü etiraf etməli bir millət kimi, bir millət kimi etiraf etmək üçün millətin qarşısında gedən, başında duran, qabağında gedən insanlar lazım idi. Bunlar kimlər oldu? Rusiyanın qabağcıl təhsilinə yiyələnən, qərbin demokratik fikirlərini özündə birləşdirən insanların toplusu oldu. Bunlar öz şəxsi taleylərini, həyatını, ailəsini qurban verməyə hazır insanlar idi. 1918-ci il mayın 26-sında Gürcüstan Zaq Federasiyadan çıxıb öz müstəqilliyini elan etdi. Azərbaycanın müstəqilliyini elan etməsinə cəmi 2 gün qalırdı. 1918-ci il mayın 28-də Azərbaycan tarixinə ən şərəfli səhifələrdən biri yazılacaqdı. Bugün üçün bütün məşəqqətlərə dözməyə, əzab-əziyyətlərə qatlaşmağa, nəhayət ölüm-dirim savaşına girməyə dəyərdi.